Astara faciəsinin bir illiyi ilə əlaqədar olaraq Talış Muğan Zonası İctimaiyyətinin Azərbaycan Xalqlarının Bərabərliyi Partiyasının təşəbbüsü ilə keçirilən matəm mitinginin qətnaməsi. Bugün 16 iyul 93-cü il tarixli 92-ci il tarixli dəhşətli Astara faciəsinin bir ili tamam olur. Subtropik əməliyyatı adı altında həyata keçirilmiş bu qanlı cinayətin təfsilatı ilə tanış olduqca, bəşər övladı olan hər bir şəxs özünü ruhən əzilmiş və mənən təhqir edilmiş hesab edir. Demokratik dövlətin daxili işlər naziri tərəfindən həmin dövlətin günahsız vətəndaşlarına qarşı törədilmiş belə bir cinayəti heç bir normal məntiqə sığışdırmaq mümkün deyildir. Həmin gün Respublikanın sabiq daxili işlər naziri İskəndər Həmidovun şəxsən rəhbərliyi altında daxili qoşunların xüsusi desant bölməsi Astara rayonunun Şahağacı kəndində Xatın faciəsinə bənzər dəhşətli bir faciə törətmişdir. Onlar kəndin heç bir günahı olmayan sakini Gülağa kişinin evini mühasirəyə alaraq güllə baran etmiş, Gülağa kişinin özünü, həyat yoldaşını, 12 yaşlı oğlunu və onlarda qonaq qalan bir İran vətəndaşını qətlə yetirmiş, evin əmlakını qəsb edəndən sonra isə izi itirmək üçün meyitlərlə birlikdə evi aqnimiyotla yandırıb külə döndərmişlər. Həmin gecə bütün kənd əsl müharibə vahiməsi keçirmiş, Alman faşistlərinin vəhşiliklərini xatırladan bir faciənin şahidi olmuşdu. Dəhşətli əməliyyata şəxsən başçılıq edən İskəndər Həmidov həmin gecə öz çirkin əməllərini bununla bitirməmiş, üzdən İraq bozqurdlardan ibarət olan vəhşi bandası ilə rayonun imkanlı adamlarının və nüfuzlu aqsaqqalların evlərinə baskın etmiş, varidatlarını qəsb edib aparmışdır. Sonralar isə onlar eyni ssenarini Lənkəran və Masallı rayonlarında da həyata keçirmiş, kütləvi soyğunçuluqla məşğul olmuşlar. Masallı rayonunda az yaşlı daha bir uşaq bu vəhşiliyin qurbanı olmuşdur. Miting iştirakçıları ürək ağrısı ilə qeyd edirlər ki, Astaranın Şahağacı kəndində baş vermiş bu faciə, təkcə bir ailənin yox, hamımızın, təkcə Astara rayonunun yox, bütün Talış zonasının faciəsidir. Çünki Əbülfəz Elçibəy hökumətinin daxili işlər naziri olmuş İskəndər Həmidovun qaniçən bandası bir ailənin timsalında bütün Talış xalqına, zonamızın bütün əhalisinə qarşı dəhşətli bir cinayət törətmişdir. Təsadüfi deyildir ki, iqtidarın himayəsi ilə bu faciə subtropik əməliyyatı adlandırılmış və Respublikanın teleradio şirkəti tərəfindən fəxrlə təbliğ olunmuşdur. Azərbaycan xalqında tamamilə əksinə təsəvvür yaratmaq üçün hadisələrin əsl mahiyyəti qəsdən təhrif edilmiş və ictimai rəy azdırılmışdır. Elə bunun nəticəsidir ki, həmin cinayətkar banda cəzasız qaldığı üçün Volqana daşmış və sonralar Bərdə hadisələrini, Gəncə qırğınını törətmişdir. Deməli, vaxtında Astara faciəsinə siyasi qiymət verilsəydi və cinayətkarlar öz layiqli cəzalarını alsaydı, sonralar dəhşətli Gəncə faciəsi də baş verməzdi. Miting iştirakçıları, Zonamızın günahsız sakinlərinə qarşı törədilmiş bu qeyri-humanist, qəddar və antidemokratik hərəkəti qətiyyətlə pisləyir və bunu zonanın əsas əhalisi olan Talış xalqına qarşı törədilmiş genosid kimi lənətləyirlər. Axı necə ola bilər ki, Talış balaları Ocalıda, Ağdamda, Ağdərədə və Qarabağın digər yerlərində düşmənlərimizə qarşı qəhrəmancasına vuruşub şəhid olsunlar, Burada isə onların valideynlərini, qardaş və bacılarını öz doğma evlərində vəhşiyyəsinə şəhid etsinlər. Əgər biz Xocalı faciəsinə görə haqlı olaraq erməni faşizmini lənətləyiriksə, onda qonaqpərvər, sadə və mərd Talış xalqının başına gətirilmiş bu oyuna nə ad vermək olar? Bütün bunları nəzərə alaraq, matəm mitinginin iştirakçıları,
Respublika hükümetinden talep edirlər. Birinci, çalış zonasının ahalisine karşı töredilmiş Astara faciasına siyasi kıymet verilsin ve cinayeti töredenlerin emellerini araştırmak için hususi istintak komisyası yaratılsın. İkinci, Respublikanın geçmiş Daxili İşler Naziri İskender Hamidov ve bu ameliyatta iştirak etmiş diğer şəxslər məsuliyyete cəlb edilsinler. Üçüncü, faciyenin əsl mahiyyetini bildikleri halde susmuş ve belirlikle de cinayetkarları havadarlık etmiş Əbülfəz Elçibəy ve İsa Qəmbərovun hareketlerine siyasi kıymet verilsin. Dördüncü, hadiseleri bədnam subtropik əməliyyatı kimi işıqlandırmış ve ictimai rəyi azdırmış Respublika Teleradio şirketinin faaliyetine siyasi kıymet verilsin. Beşinci, İskender Hamidov tarafından qanunsuz şekilde talan edilmiş vatandaşların emlak ve varidatları onların özlerine, ölüblerse yakın kohumlarına kaytarılsın. Altıncı, Respublikada öz vahşi cinayetleriyle tanınmış bədnam bozkurt dəstələri tərksinah edilib bırakılsınlar. Yedinci, halkın təhlükəsizliyini və hüquq təminatını qorumaq kimi məsul bir vəzifəni öhdəsinə götürmüş Astara rayon hüquq mühafizə orqanları və icra hakimiyyətinin mövqeyi pislənilsin. Və hadisələrdə bilavasitə günahı olmuş şəxslər hüquq mühafizə orqanlarından uzaqlaşdırılsın. Dokuzuncu, Astara rayonunun Şahazi kəndində məhkiyəsinə yandırılıb külə döndərilmiş günahsız insanların xatirəsini əbədiləşdirmək üçün onların məzarı üstündə xatirə abidəsi ucaldılsın. Yanmış ev, xatın faciəsinin nişanəsini kimi, Astara faciəsi adı altında muzey kimi saxlanılsın və faciənin bütün təfərrüatı orada qoyulmuş mərmər lövhə üzərində yazılsın. 10. Respublikanın televiziya, radio verilişlərində və mətbuatda hadisələrin əsl mahiyyəti obyektiv şəkildə işıqlandırılıb xalqa çatdırılsın. 11. Hər il iyul ayının 16-sı ümumzona matəm günü elan olunsun. Miting iştirakçıları əmin olduqlarını bildirirlər ki, Respublikanın indiki hökuməti bu tələblərə obyektiv yanaşacaq, hadisələr siyasi qiymət verəcək və çalış zonasına qarşı bu vəhşiliyi törətmiş cinayətkarlar nəhayət öz layiqli cəzalarına çatacaqlar. Astara şəhəri matəm mitinginin iştirakçıları 16 iyul 1993-cü il. Təklif var ki, bu bəyanat bəyanilsin. Kim razıdır, xaç edir ki, bu vətnaməyə təsir. Kim əleyhinədir? Yoxdur. Hörmətli həmvətənlərimiz, bədnam subtropik əməliyyatı nəticəsində həlak olmuş şəhidlərin bir-birinə həsr olunmuş matəm mitingi bağlı elan edirik. Və əminik ki, onun ikinci ilini, üçüncü ilini və gələcək illəri bütün bu meydan yox, bütün Astara yox, bütün bu respublika ayağa qalxıb o matəm gününü qeyd olacaqdır. O bizim xatırımızdır. Və həmin o kənd, o ev bayaq qətnamada qeydli olunduğu kimi qorunulub saxlanılmalıdır. Bütün gələcək nəsillər üçün qorunulub saxlanılmalıdır ki, bax bu cinayət heç vaxt unutulmayacaqdır. Neydin ki, bağlı yanlarındayız. Sağ olun. Kərdən də çəyir, çəyir. Çağırdı.
Ali Nuri bu kaçta? Bravo, bravo, bravo.